Hər vaxtınız xeyir olsun. Biz Şamaxı rayonundayıq və Şamaxı rayonunda arxada gördüyünüz kimi bölgədə fəaliyyət göstərən bir əli balda olan xanımlar bir yerə toplamışıq. Bir yerə toplanmanın əsas səbəbi AFAQ layihəsidir. Bilirsiniz ki, xeyli müddətdir Kənd Təsərrüfatı Nazirliyinin və digər qurumların dəstəyi ilə AFAQ layihəsi həyata keçirilir və bu layihənin əsas mahiyyəti qadınlar arasında, regionlarda yaşayan qadınlar arasında aqrar məşğulluq səviyyəsini artırmaq, onlara yeni ideyalar verir. Gördüyünüz kimi çox arıçılıqla məşğul olan xanımlara təlimlər keçirildi. Arıçılıqda ən son informasiyalar, məlumat, texniki dəstək, ümumiyyətlə AFAQ layihəsi çərçivəsində hansı addımlar atılacaq, bu barədə məlumatlar bu xanımlara çatdırıldı. Bu layihənin mahiyyəti nədir və bugünkü söhbətimizdə arıçı xanımların fəaliyyətini aktivləşdirmək üçün hansı bilikləri onlara çatdırdıq? Bax, bu barədə bizim qonaqlarımız bizə məlumat verəcək. Birinci başlayaq Arıçılar Assosiasiyasının sədri Bədrəddin müəllimlə, Bədrəddin Həsrətov. Bədrəddin müəllim, arıçılıq bu peşəni qadınlara aid edirəm. Qadınlarımız müəyyən pul qazanacaqlar. Mənə gəlir ki, daha tez bu sahəyə meyil göstərəcəklər. Adətən evdə deyək ailənin bəyi deyək, ailə kişisi arıçılıqla məşğuldursa, xanım da bu işə qoşulur. Yəni bu çox ailələrdə belədir. Lakin bəzi yerlərdə elədir ki, qadınlar özləri şəxsən öz təsərrüfatlarını qururlar və öz büdcəsini yaradırlar. Yəni bu layihənin də məqsədi həm belə ailə büdcəsini artırmaq, həm də bəzi qadınların özlərinin öz biznesini yaratmaq üçün bir dəstək layihəsidir bu. Mən belə başa düşdüm, təlimin gedişində də bu fikirə dəfələrlə vurğulandı ki, hələ ki qadınlarımız arasında arıçılıq bir biznes səviyyəsinə çatmayıb. Hansı problemləri görürsünüz və necə dəstəkləməliyik bu qadınları? Bugünkü layihə elə ona həsr olunub ki, qadınlarımız özləri bir arıçı kimi, bir biznes adamı kimi özlərini hiss eləsinlər. Öz təsərrüfatlarını yaratsınlar, arxanalarını yaratsınlar. Sadəcə olaraq qadınlarda bir güvən var. Lakin bu belə maarifləndirici tədbirlər, seminarlar onu sərbəst olaraq öz təsərrüfatlarını yaradacaqlar və öz bizneslərini quracaqlar bu istiqamətdə. Mən bax bu təlimdə 4 dənə istiqaməti özüm üçün qeyd elədim. Burada təlimçilər xanımların diqqətinə çatdırdı. AFAQ layihəsi çərçivəsində arıçılığa məşğul olan qadınlar ilk növbədə texniki yardımla, yəni müəyyən avadanlıqlarla təmin olunacaq. İkinci istiqamət burada deyildi ki, onlar məsləhət xidməti ilə təmin olunacaq. Çünki arıçı fermerin təbii ki, bazarlar haqqında, ən son yeniliklər haqqında məlumatı yoxdur. Üçüncü, onlar davamlı olaraq təlimləndirilməlidir, maarifləndirilməlidir. Həm texnoloji olaraq, həm digər məsələlərlə bağlı və sonuncu bu layihənin dəstəyi olacaq ki, marketinq satış işinə kömək olunacaq. Ən ciddi problem razılaşın ki, elə satışda deyiləm? Bəli, əsasən satış problemi yaşayır arıçılar. Bir çox arıçılarımız ucqar kəndlərdə, belə deyək, bazara əl çatmayan bir yerlərdə yaşadığına görə bazara çıxışları çox çətindir. İndi bu layihə çərçivəsində bazara çıxış yolları açılacaqdır həmən arıçı qadınlarımıza. Arıçı olmaq əgər bir işdirsə, onu satmaq daha başqa bir, tamamilə fərqli bir işdir. Adətən elə arıçılarımızın özləri də belə deyək, kişi arıçıların özləri də balın satışında çətinlik çəkirlər. Spesifik bir məhsul olduğuna görə bunu istehsal eləmək daha rahat başa gəlir. Sizin sözünüzün qüvvəti satmaq daha çətindir. Son vaxtlarda respublikada xüsusi bir firmalar formalaşmağa başlayır ki, onlar balı alırlar, qablaşdırırlar və xüsusi belə deyək, səy göstərirlər, əziyyət çəkirlər, xərc çəkirlər. Başqa ölkələrdən bazarlar axtarırlar və balın satışı ilə məşğuldurlar. Yəni mənim şəxsi fikrimdir ki, bir ola bilər ki, bir markala kimi özləri satışa girsinlər. Daha çox məsləhət bilərdim ki, bu işlə məşğul olan onlar və istehsal elədiyi ballarını topdan versələr daha uyğun olar, məqsədə uyğun olar məncə. Deməli, Bədrəddin müəllim, bu AFAQ layihəsinin əsas təşkilatçılarının biri Aqrar Tədarük və Təhsilat ASİCE-dir və bu təşkilatın nümayəndəsi Bahadır Rəşidli bu gün təlim keçdi. Bahadır müəllim, sizi salamlayırıq. Ən vacib məsələyə toxundunuz. Biz nə edək ki, Azərbaycan balı ixrac bazarlarına getsin, şaxələnsin? Bunun üçün hansı hazırlıqlar, hansı tələblər var? Bəli, doğru qeyd elədiniz ki, ixrac bazarlarına biz istəyərdik ki, hal-hazırda ixrac bazarlarındakı yeni tendensiyalardan bəhs eləyək, yəni daha çox ixrac eləmək üçün nələr eləmək olar, onlara toxunaq. Lakin hələ ki, bizdə arıçılıq sektoru, bal istehsalatı tam olaraq bu
səviyyədə hazırlıqlarını tamamlamadığı üçün biz daha çox arıçı xanımlarımıza ixracatçı halına gələ bilmək üçün hansı işlər görülməlidir, bu məsələlərə toxunduq və hansı işlər görülməlidir? 1, 2, 3 sıralayaq. Bu elə təlimdə də qeyd elədiyimiz kimi hal-hazırda Azərbaycanda arıçılıq biraz dağınıq təsərrüfatlar halında görünür. Yəni burada eyni kənddə, eyni obada, eyni regionda yaşayan arıçıların gücünü markalaşdırıb xarici bazarlara çıxarmaq istəyən şirkətlərin işi daha asan olar. Onlar xarici bazarlarda sata biləcəkləri bal standartlarını yüzlərlə arıçıya yox, yəni daha korporativ imic formalaşdırmış arıçı təsərrüfatları ilə münasibətdə olaraqdan bərabər o standartları, o keyfiyyəti bərabər formalaşdıra bilsinlər fikir mübadilələri ilə, təcrübə mübadilələri ilə. Bundan əlavə olaraq arıçılıqda məhsuldarlığın çoxaldılması üçün hal-hazırda dünya praktikasında olan innovativ metodların tətbiqi belə olduğu halda daha rahat olar. Bu praktikanı öyrənmək daha asan olar arıçıların özlərinə. Ən vacib məsələlərdən biri balın maliyyətinin düşürülməsi üçün arı ailələrinin çoxaldılması, məhsuldarlığın çoxaldılması hal-hazırda qabaqda duran ən deyərdim ki, vacib həm hədəflərdən biridir, həm də problemlərdən biridir. Balın maya dəyəri çox vacib məsələdir. Bu xarici bazardakı mövqeyinə Azərbaycan balı nə qədər təsir göstərir? Birbaşa hal-hazırda deyərdim ki, Azərbaycan balının keyfiyyətlə bağlı heç bir problemi yoxdur. Məsəl üçün bu yaxınlarda Qətərdə keçirilən bir beynəlxalq bal yarmarkasında orada seçilən 150 fərqli iştirakçının 300-dən çox növ balının arasında Azərbaycan balı, Azərbaycanda yetişdirilən qaratikan balı ikinci yeri tutdu keyfiyyətinə görə. Yəni bu özü məsəl üçün və bunun kimi bir çox misal göstərmək olar ki, Azərbaycanda balda keyfiyyət məsələsində heç bir problem yoxdur. Məsələ məhsuldarlığın az olması və buna görə də arıçının, yəni istehsalçının bu məhsulu daha baha qiymətə satmaq marağında olmasıdır. Halbuki eyni gəliri, hətta daha çox gəliri təsərrüfatını böyüdərək, məhsuldarlığını çoxaldaraq əldə eləyə bilər və ixrac bazarı da elə bir məsələdir ki, əslində biz bu bazarlarda, yəni qonşu bazarlarda, mən daha çox deyərdim ki, bizim hədəfimiz Ərəb körfəz ölkələridir və Avropa, Asiya bazarları. Buralarda əgər biz müvəffəqiyyət qazana bilsək, ondan sonra arıçılıq Azərbaycanda kənd təsərrüfatı sahəsində ən vacib sahələrdən biri halına gələcək. Çünki həqiqətən gəlirli sahədir. Yəni, biz inandıra bilsək ki, bir neçə vacib bazarda, bala dəyər verən bazarda Azərbaycan balının dəyərini biz oralarda təbliğ edib ortaya çıxarda bilsək, inandıra bilsək oradakı istehlakçıları, ondan sonra heç bizim arıçılar çatdıra bilməyəcəklər. Amma ki, bura gedən yola düzgün daşları döşəmək ən vacib məsələlərdən biridir. Hələ yolda tikanlar çoxdur, amma siz açıq dediniz ki, Ərəb bazarı, təxminən 60 milyon istehlakçı var o bazarda, Ərəb bazarını bildik. Sonra Azərbaycan bazarı hansı istiqamətdə gedə bilər? Qərbi Avropa ölkələri xüsusilə və inkişaf eləmiş Asiya ölkələri. Məsəl üçün, Yaponiya, Cənubi Koreya, bir qədər Singapur, bu kimi ölkələr haradakı insanların rifah səviyyəsi artıq müəyyən bir səviyyənin üstündədir və onlar artıq öz sağlamlıqlarını düşünə bilirlər. O sağlamlıqlarını qorumaq, gücləndirmək üçün xərcləyə biləcəkləri büdcələri var. Yəni, bal daha çox, belə deyək də, inkişaf eləmiş, həyat səviyyəsinin yüksək olduğu ölkələrdə daha çox dəyər görür. Yəni, istehlak səbətində öz yerini o ölkələrdə daha yaxşı möhkəmləndirə bilir. Buna görə də bizim də hədəfimiz o olmalıdır. Çünki biz keyfiyyətli bal yetişdirə bilirik. Azərbaycanın təbiəti buna imkan verir. Azərbaycandakı bitki örtüyünün zəngin olması, Azərbaycanda keyfiyyətli balı ərsəyə gətirməyi mümkün qılır.
Lakin təbii ki, daha da yaxşı nəticələr əldə eləməliyik və əminəm, inanıram ki, edəcəyik. Çünki son illərdə gedən proseslər onu göstərir ki, artıq gənclər, hətta mən deyərdim ki, təhsilli, savadlı gənclər bu sahəyə artıq maraq göstərməyə başlayıblar. Onlar arıçılığı bir məslək, bir gəlir mənbəyi olaraq seçməyə başlayıblar. Bu da öz nəticələrini yaxın vaxtlarda göstərəcək. Çox sağ olun. Dostlar, mən sizə əsərimizin bir qəhrəmanını təqdim eləmək istəyirəm. Bir əli balda olan xanımlardan biri, 30 nəfərdən biri. Xoş gördük sizi. Hansı rayondan gəlmisiniz? Şamaxıdan. Şamaxı rayonu. Hansı kəndindən gəlmisiniz? Özündən. Özündən. Hə. Arıçılıqla məşğul olursunuz? Yoldaşımla bərabər saxlayıram arı. Elə nə qədər arınız var? Necə saxlayırsınız? 20 dənə arımız var. Saxlayırıq. Təəssüf biraz imkan yoxdur, artıraq. Ən çox hansı məqamda problemdir? Siz deyirsiniz ki, imkan yoxdur. Texnologiya ehtiyacınız var, məsləhətlərə ehtiyacınız var. Harada ilişmisiniz? Nə bilim, elə imkan olsa, yəni artıra bilərik də. Elə artırıb saxlaya bilərik. Avadanlığı zadınız var, yoxsa belə kustarı sonuna edirsiniz? Bal maşını zad deyirsiniz. Hə, yox, yoxdur. Kimlə salıb çəkirik. O, bugün təlimdə bir iki saatdan çox iştirak elədiniz. Nə dedilər? Faydalı şeylər var burada deyilən? Hə, yaxşı. Ən vacib məqam nə yadınızda qaldı? Ən çox nəsin xeyrinizdə ola bilər bu layihə? Nə bilim. Keçən nə qədər balız olmuşdu? Sata bilirsiniz onu? Sata bilirik, hə. Arımız azdır, indi satırıq. Neçədən satdınız? Qiymət təmin edirsiniz? 25-dən zaddan satırıq, 30 manatdan da veririk. Hə. Dağ balıdır da, bizim bal dağ balıdır. Adınız nə idi? Üsali. Üsali, siz necə hesab edirsiniz? Bu, siz genişləndirsəz, bu, bax, sizin istehsal ediniz balın bazarı varmı? Maraq var, yoxsa var, yoxdur? Bəlkə biz bu işin dalınca biz getməyək? Yox, biz maraq var, yəni başqa işdə işləmir yoldaşım, ancaq arıya baxırıq, ikimiz də baxırıq da. Yəni imkan olsa artırıb, daha da çox artırarıq da. Atalar demiş, yəni bal tutan barmaq yalıyar deyirlər. Bundan çörək qazanmaq olar bu işdən? Olar, olar. İmkan olsa, artırmaq olsa, olar. İnşallah bu layihə çərçivəsində dəstək olsa, sizin də biznesi inkişaf eləyə bilər. Çox sağ olun, uğurlar olsun. Dostlar, belə, mən xatırlatmaq istəyirəm ki, Şamaxı rayonunda AFAQ layihəsi çərçivəsində 30 arıçı qadın iştirakı ilə keçirilmiş təlimdən biz bu yayımı verirdik və bu təlimin əsas məqsədi bölgədə fəaliyyət göstərən arıçı qadın arasında məşğulluğun artılması idi və bu qadınların biznesinin qurulmasını müxtəlif istiqamətdə dəstəyin verilməsindən danışırdıq. Sağ olun.